Bəzən həyatınızın elə bir dönəmində elə biri qarşınıza çıxır ki, sənin ruhunu bədənindən çəkib alır. Sanki o qədər problemin çətinliyin içərisində bu dəniz sahilində oturmusan, dalğanın səsini dinləyirsən. Musiqi kimi gedir həyat. 2 fincan kofe gəzirsiniz. Otur onunla. Danışmayın, saatlarla baxış. Gözlər demir, o qədər söz deyir, hər şey. Qəlbin aynasını gözlər açıb ortalığa qoyur. Bir şeir kimi, roman kimi hiss edirsən onu, elə bədəninə axır. Kofenin dadı ilə bir yerdə, ocağın səsi, çöldə də yağış yağananı düşmüsən də. Var bundan ötə xoşbəxtçilik. Bütün başına gələn bədbəxt şeylər hamısı silindi. Gülürsən, artıq pis şeylər bitir. Çalışın səhv insanla ailə qurmaqdansa, yad biri ilə ruhunu bağlamaqdansa, subay qal, ondan daha yaxşı. Yoxsa pis həyat çəkəcəksən.